Zəhmət olmasa qazı havaya eləyin, işığı havaya eləyin, suyu havaya eləyin. Qəpi quruş idi Sovet dövründə. Hamı yaxşı həyatı işıqlı idi, evi işıqlı idi. Bütün evləri hamısı qazlaşırdı. İndi gedirsən 10 illərdir mən gedirəm balaca 5 dənə 6 dənə otağın yerinə bir dənə otağa yığışır cəmaət bir dənə balaca qaz yandırır, işıq yandırır. Tez dalıcan söndürür. Bu bizim nailiyyətimizdir. Millət vəkili Tahir Kərimli parlamentdən hökumətə səslənərək şəhid ailələri və Qarabağ qaziləri üçün kommunal xərclərin ödənişsiz olmasını təklif edib. Tahir Kərimli həmçinin qazi və şəhidlərimizlə bağlı neqativ fikirlər səsləndirən vəzifəli şəxslərə də etiraz edib. Bununla biz hara gedirik? Xüsusən bəzən də sözlər işləyirəm, hətta şəhidlərin əleyhinə, nə bilim mən, qazilərin əleyhinə bəzi deyənlər var, təəssüf ki, bu vəzifəli şəxslər də var. Bəli, biz onlara hər cür borcluyuq. O balasını verib, canını verib, biz də zəhmət çəkməliyik, icra başçısı, bələdiyyələr, onların kommunal xərclərini ödəməliyik. Hansısa yolla, qərarla, nə bilim mən, sərəncamla, cəmaat soyuqda yaşamasınlar. Onların ailələrinin haqqı var ki, ləyaqətdə hər şərait təmin olunsun onlar üçün. O qədər problemlərimiz var, öz deməklə deyil, insanlar ən çox mənə rahat edən, deməli, telefon olmur, işıqlar kəsilir, onlayn təhsil yaman günə qalır, uşaqlarımız təhsilsiz qalır. Elmsiz, biliksiz də ölkənin gələcəyi olmur.